Salam millət, hər vaxtınız xeyir. Necəsiz? İnşallah hər şey qaydasındadır. Uzun zamandır video paylaşmıram. Bir çox yazanlar var. Niyə videolar paylaşmırsan? Hara etmirsən? Deməli belə millət. Bu sürdüyüm maşın haqqında yetərincə videolar paylaşdım. Bildiklərimi sizlərlə bölüşdüm. Daha sonra tuning elədim. Xırda toxunuşlar oldu. Maşının istər daxilinə, istər xarici görünüşünə. Amma bu hibrid olduğuna görə bir həddə qədər buna toxunuşlar eləmək olur. Ondan sonraki biraz risklidir. Nə mənada? Motoruna toxuna bilmirsən, hibrid sisteminə toxunmaq təhlükəlidir. Ona görə xarici görünüşünə yüngül toxunuşlarımız oldu. Bu da xırda bir proyekt kimi bura qədər gəldi, çıxdı. İnşallah yeni bir proyekt gəlir. Tezliklə modelini deməyəcəm maşının. Maşın indi hal-hazırda İstanbuldadır. Durğunluq buna görədir. Hal-hazırda maşın çatıb İstanbuldadır və ayın 20-sinə Gürcüstana çatmağa gözlənir. İnşallah qismət olarsa əgər gedəcəm, maşını özüm poçtdan götürəcəm. Bəzi detallarını elə Gürcüstandan alıb yəqin ki üstünə qoyacam. Böyük ehtimal. Ona görə durğunçuluqdur dostlar. Başqa bir problem yoxdur, şükür Allaha. Çox həyəcanlıyam. Maşının bəzi detalları gəlibdir. Təbii ki, yüngül qəzalı almışam. Bəzi detallar gəlibdir. Götürmüşəm. Detallara baxa-baxa dururam. Bir də nəzərinizə çatdırım ki, aldığım modeldən Azərbaycanda yoxdur. İlk olacaq. Yenə də ilk bir model olacaq. Çox maraqlı bir modeldir. Biraz gözləyin, yaxşı olacaq. Çox adam mənə yazır. Bir çox izləyicilərim var. Yazır bütün günü. Statuslarımda, Instagramda izləyənlər bilir. Orada paylaşımlar edirəm. TikTokda da paylaşım eləmişdim. Amma YouTube'da paylaşım eləməmişdim. YouTube'da bu günləri paylaşım edirəm. Oradakı izləyicilərim, köhnə izləyicilərim çox etiraz elədilər ki, modelini deyim. Demədim. Yəni demədim. Sadəcə sürpriz olsun. Görək necə olur. Sağlıq olsun, inşallah yeni proyekt gəlir. Bunu sizin nəzərinizə çatdırım. Çox maraqlı olacaq. Həqiqətən çox gözəl bir proyekt olacaq. Şəhərdə sayılıb seçilən bir model olacaq. Hələlik dostlar, gəlmişəm hələ ki günlük olaraq maşını yuyum, təmizləyim. Mən də səbirsizləşirəm. Gözləyirəm görək nə vaxtda gəlir maşın çıxır. Bir 10 gündə keçsiydi. İnşallah əgər hesablanan vaxt uzanmasa bu ayın 20-si maşını götürəcəm. 20-si, 21-i. Yəqin ki konteynerin açılması da bir neçə gün çəkir. Yəni də bu ay ərzində ayın axırına qədər inşallah maşın məndə olacaq və videosu gələcək. İzləmədə olun, görüşərik. Allah'a emanet olun. Sağ olun.